Doktor, bunun qarşısını almaq üçün belə bədxəsəlli törəmələrin, belə problemlərin qarşısını almaq üçün hər hansı bir tədbirlər varmı? Yəni qadın necə ehtiyatlı olsun bu mövzuda? Ehtiyatlı olsun, yenə də risk faktoru olmadığı üçün və ilk mərhələlərdə bu problemi aşkar etmə şansı olmadığı üçün sırf sistematik və heç olmasa ildə bir dəfə yoxlamalardan keçməlidir. Niyə ildə bir dəfə, niyə 6 ayda yox, niyə 5 ildə bir dəfə yox? Çünki törəmələri bir xroniki proses kimi qəbul etməlisiniz. Yəni ki, bu proses ani şəkildə başlayıb özünü bir üzə vermir. Yəni, hansısa başlanğıcdan ilk birinci, ikinci mərhələyə qədər bir zaman vaxt lazımdır ki, inkişaf eləsin. Və bizim də xalq arası eşidirik ki, 3 aya işte, xərçəng və yaxud törəmədən xilas olmaq deyil də əridi getdi, belə bir şeydir. Amma bu yanlış bir şeydir, çünki artıq diagnoz qoyduğu zaman ileri dönem bir problem var idi, aşkarlanmışdı. Ondan sonra 3-4 aya işte xəstə itirildi. Amma niyə yenidə təkrar qayıtmaq istəyirəm, niyə sırf bir ildən bir baxılmalıdır? Çünki yenidə xroniki bir şey, bir xəstəlikdir. Siz bir ildə bir heç olmasa müayinədən keçdiyiniz zaman tam özünüzü risklərdən qoruya bilməsəniz də ən azı ileri dönem törəmələrdən özünüzü qoruyursunuz.